Ne kocaman Bakı, ne Ulu Xəzər, ne de başımızın üstündeki bu sema belə dərd, belə fəlakət görməyib. Yol gələn bahar da bu sonsuz xalq kədərinin qarşısında donub, buz bağlayıb. Bahar qışa qoşulub, qış bahara. Baharla qış qoşa ağlayır. Qarlı dağlarımızda, Kürümüz, Arazımızda, Muğanımız, Milimiz, Şirvanımız, Qarabağımızda, Bakımız, Gəncəmiz, Naxçıvanımızda, bir sözlə, torpağımızın hər qarışı, bizim hər birimiz, bütün Azərbaycanımız, vətən yolunda qurban gedən şəhidlərimizə yas tutur, yas saxlayır. 40 gündür ki, kədər içindəyik. Ürəklərimiz bu dərdə kədərə dözmür. Nə qədər ağır olsa da, dişlərimizi bir-birinə sıxıb, bu dərdin səddini, sərhədini keçməliyik. Torpağımızın, xalqımızın taliyi, gələcəyi naminə keçməliyik. Thank you.
Aşura günüydü Cenab-ı İmam Hüseyin aleyhi